Hər bir şəhidimizə, bütün 1-ci Qarabağ müharibəsi şəhidlərinə, 20 yanvar şəhidlərimizə, eyni zamanda 2-ci Qarabağ müharibəsi şəhidlərinə, hamısına Allahdan rəhmət diləyirəm. Onlara məkanları cənnət olsun və onların qarşısında, onların ruhları qarşısında baş əyirik. Xəstəxanaya düşdüm, 2 ay yatdım əsab dispanserində. Lakin bununla fəxr edirəm ki, məhz 20 yanvar hadisələrin iştirakçısı olmuşam. Dövlətin müstəqilliyi uğrunda, şəhidlərin ruhu bəlkə də indi sakitdir ki, qanımız yerdə qalmadı. Biz inşallah ki, şəhidlərin qanı yerdə qalmaz kəlməsini daim işlətmişik, amma bu il nəhayət ki, Ali Baş Komandan İlham Əliyevin sayəsində biz artıq zəfər yaşadıq və bugün tam əminlə, tam qürurla deyə bilərik ki, bugün buradakı uyuyan şəhidlərin, ölkə üzrə bütün qəhrəman şəhidlərin artıq qanı yerdə qalmamışdır. 20 yanvar bizə elə bir imtihan oldu ki, yəni biz bir yumruq kimi birləşdik. Şəhidə xəbəndə yatan bütün şəhidlərin ruhu ona görə şad olur ki, biz 44 günlük müharibə nəticəsində Cənab Prezidentin başkomandanlığı altında torpaqlarımızı işğaldan azad elədik. Thank you.